2020-ci il noyabrın 8-də Şuşa şəhəri işğaldan azad edildikdən bir gün sonra Azərbaycan Prezidenti İlham Əliyev Laçının da bəzi kəndlərinin işğaldan azad olunduğunu açıqlamışdı. Bunlar Qubadlıya yaxın olan Güləbir, Səfiyan və Türklər kəndləri idi. Qarabağın ətrafında yerləşən 7 rayondan biri olan Laçın ərazisinin böyüklüyünə görə Kəlbəcərdən sonra ikincidir. Rayonun ərazisində bir şəhər, bir qəsəbə və 125 kənd var və Laçın qərbdən Ermənistanla sərhəddə yerləşdiyindən onun kifayət qədər strateji əhəmiyyətə malik olduğunu da deyə bilərik. Böyük sevincisi ilə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Özə bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Bizim ölkəmiz üçün yeni dövr başlayır, quruculuq dövrü, yeni quruculuq dövrü, inkişaf dövrü. Azad edilmiş ərazilərimizin bərpası dövrü və mən tam əminəm ki, Azərbaycan xalqı bu dövrdə də birlik, həmrəylik göstərəcək, güclü iradə göstərəcək. Azərbaycan xalqı yenə də birləşərək bu dağıdılmış şəhərləri, kəndləri bərpa etmək üçün əlindən gələni edəcəkdir. Laçının azadlığa qovuşduğu gün Prezidentin xalqa müraciəti əslində gələcək üçün yol xəritəsini müəyyən edirdi. 18 may 1992-ci ildə Erməni Silahlı Qüvvələri tərəfindən işğal olunmuş rayon düz 28 ildən sonra öz azadlığına qovuşurdu. 2022-ci il avqustun 26-sında isə Azərbaycan ordusu Laçın şəhərinə, Zabux və Sus kəndlərinə daxil olur və Prezident şəhərin mərkəzində Azərbaycan bayrağını ucaldır. Bu tarixi hadisədir. Laçın şəhərinin azad edilməsi həmişə tarixdə qalacaq və bugün Laçın şəhərində, şəhərin mərkəzində, mərkəzi küçədə Azərbaycan bayrağını qaldırmışam. Bu bayraq əbədi burada dalğalanacaqdır. İşğaldan azad olunmuş bütün ərazilərdə olduğu kimi Laçında da erməni vandalizminin təzahürləri görünməkdə idi. Şəhərin böyük hissəsi viran qoyulmuş, dağıdılmış, bəzi ərazilərdə isə qanunsuz məskunlaşma həyata keçirilmişdi. Amma əzəli torpaqlarımız artıq bizdədir. Bütün azad olunmuş ərazilərdə olduğu kimi, Azərbaycanın bu gözəl guşəsində də artıq həyat yenidən canlanır. Laçın ən qabaqcıl standartlara uyğun şəkildə yenidən bərpa olunur və sakinlərin öz dədə-baba yurduna qayıdışı təmin edilir. Prezident 2022-ci il avqustun 12-sində Azərbaycan televiziyasına müsahibəsində bir daha Laçına tezliklə qayıdacağımızın anonsunu verir. Biz Laçına qayıtmalıyıq, Zabuğa, Susa qayıtmalıyıq. Artıq Dövlət Qaçqın.com-a mən göstəriş verdim. Laçın şəhərinin, Suzabuq kəndlərinin cəmatı ilə əlaqə saxlasınlar və onları biz indi yaxın zamanlarda öz doğma yerlərinə qaytaracaq. Sentyabrın 20-sində isə Zabux və Sus kəndlərinin layihələndirilməsi və tikinti işləri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayır. Qeyd edək ki, Zabux və Sus kəndləri Laçın şəhərinin mərkəzinə yaxın məsafədə yerləşir. Zabux inzibati ərazi vahidi kimi 4 kəndi, Zabux, Sus, Qızılca və Bəylik kəndlərini özündə birləşdirir. Vaxtı ilə bu kəndlərin heç birində erməni əhali yaşamayıb. Bu ərazilər 1992-ci ildə Ermənistan silahlı quldur birləşmələri tərəfindən işğal olunduqdan sonra Suriyadan Livandan köçürülən ermənilər üçün yeni evlər tikilmiş, burada qanunsuz məskunlaşma aparılmışdı. Kəndlər öz əzəli sahiblərinə qaydandan sonra sürətli bərpa yenidən qurma işləri həyata keçirilib. Qeyd edək ki, 81 hektar olan Zabux kəndinə 245 ailənin köçürülməsi nəzərdə tutulur. Kənddə 50 yerlik uşaq bağçası, inzibati bina, tibb məntəqəsi də inşa edilib.
Ümumiyyətlə, Laçında sürətli bərpa yenidən qurma işlərinə start verilib. Hazırda şəhər əsl tikinti meydançasını xatırladır. Baş plana əsasən şəhərdə ümumilikdə 700 bina bərpa edilir. Onlardan 620-si fərdi ev, 9-u çoxmənzilli yaşayış binasıdır. Eyni zamanda 71 inzibati bina yenidən qurulur. Laçında bir sıra infrastruktur layihələri də icra edilir. Şəhər ərazisində 7 park, idman kompleksi və Həkəri çayının ətrafında çimərlik istirahət mərkəzi salınır. Artıq bu il Talış kəndinə və Laçın şəhərinə keçmiş məcburi köçkünlərin qayıtmasını təmin eləmişik və ilin sonuna qədər Laçın şəhərinin Zabux və Sus kəndlərinə də keçmiş məcburi köçkünlər qayıdacaqlar. Qayıdış proqramı ardıcılıqla aparılır və beləliklə ilin sonuna qədər bizim artıq 5 yaşayış məntəqəmizdə, 1 şəhər və 4 kəndimizdə artıq vətəndaşlar öz dədə-baba torpaqlarında tam məskunlaşacaqlar. Laçın şəhərinin timsalında bunu mən deyə bilərək ki, cəmi 8 ay ərzində şəhərin böyük hissəsi tamamilə bərpa edilib və 700-dən çox ailə üçün burada həm fərdi evlər, həm çox mənzili evlər hazırlanır və Laçın şəhərinin gələcək inkişaf planı ilə bağlı əlavə addımlar da atılacaq. Qeyd edək ki, Laçın rayonunun Zabux kəndinə artıq köç başlayıb. İlkin mərhələdə 88 nəfərdən ibarət 20 ailə artıq öz ata-baba yurduna köçürülüb. İlin sonuna qədər Zabux və Sus kəndlərinə köç prosesinin başa çatdırılması planlaşdırılır. Ümumiyyətlə isə indiyədək Laçında 254 ailənin, yəni 992 nəfərin məskunlaşması təmin edilib.